Salam, dəyərli izləntivəzləciləri, hər birinizi salamlayıram. İstirlə, mən siyasi bloqer Orxan Ağayev dəyəm. Bu günləri sizə Naxtovanın kralı Vasib Talıbov haqqında danışacağam. Sabahın xeyr, kral. Necəsən? Gəl səni aparım SSR vaxtına. Yadına gəlir də, SSR-də Naxtovanda tri katacda işləyirdin. Arvad tumanlarını onun əynivə giyinirdin. Yadından çıxmayıb ki o günlər ə aparıb soruram, onu satırdın. Ay Vaska. İndi də özün Ağstifanda kral elan eləmisən. Oğlun Rıza da bir dənə holding açıblar, kürdlərlə şərik işlədilər. Gəmi qaya, holdingi. Ağtara baxı. Sanki PKK-nı mualiləşdirirsən. Sən ki, peki, Naxçıvanda səndən yüksək maşın sürən ola bilməz. Bütün Naxçıvanı blokadday almsan. İnsanları incidirsən. Ay av dafa görməyən bir şey, birdən belə görüb xorulduyan. Acındır. Bu qədər Azərbaycanlıları, Naxçıvanlıları didərgin salmısan sən Naxçıvandan. Və sənə mən nə deyim? Sənin qohumların Naxtovanda şəhidlərin 40-ı çıxmamış diskoteqalarda hoqqə verirlər. İminə onların diskoteqalarıdır. Sadəcə məluf hüquqları vurula bilər. O video şikayət oluna bilər. Onu vermirəm efirə. Özdə bildiyimə görə sənin ilk məhəbbətin eşşək olub. İndi naqəzad görürsən. Necədir, nananı ləzət edirsənə? Ha, şəkər xəstəsi, ha, diabetçik. Buna hokkalardı çıxardırsan. Kral. Bəlkə nağçmanlıqları rahat buraxasan. Bəlkə artıq yetər PKK-nı maliyyələşdirdiyin. Bəstirdirdi artıq. Bu nanəli hər həftə boyu uçurdursan, Bakının Naftçıvan, Bakı-Naftçıvan. Nə qədər olacaq bu? Day, qız ayaq, qız da əldən düşüb day, yazığı. İşləmədən ağzından hamilə qalmaqdan bəstirəndə. Ha bu millətdən əl çəkin, bu xalqdan əl çəkin. Nə ilk vermisiz bu xalqa? Nə istəyirsiniz bu xalqdan? Avaska Ay ilk məhəbbəti eşşeylə olan vasıqa. Qutar da. Ayıb olsun. Ayıb. Ha bu qədər Naxtçıvanlıqları didərgin salmısan. He Türkiyə demirlər, Rusiya demirlər, Bakı demirlər, Avropa demirlər. Ha bu Naxtçıvanlıqlardan nə istəyirsən ay vasıqa? Səni qınamıram. Çünki sən yapın tulasısan. Yapdı bu Azərbaycan xalqına əzən, aşağılayan və nanə kimi də cırcındırlar çıxıblar yandığını verirlər indi xalqa ağızlarından hamilə qalanlar. Samolyotda Vaska ilə ağzından hamilə qalıblar. Azalın samolyotunda yadına gəlir də Vaska. Ha, oğlun rızadır hekayəna W ilə gücdə oğlanlarla işbirliyindədir. Siyasətçiləri var. Röyə ilə əlaqələri var. Hətta aldığım məlumata görə Röyə Ayxan Məqsud Mahmudovun Azərbaycanə gətirilməsi üçün sənə müraciət edib, deyib onu 200 min də lazımsa verirəm. Lijbi Məqsud Mahmudov Azərbaycanə gətir Rəzaçik. Biram həqiqətən də burda deyiblər, fil öləndə qarışqalar yığılır məsəli. Həqiqətən də bu xalq yatıb, siz də hələ keşfətdəsiniz. Amma bu xalq bilmirsiniz ki, ayağı ayaq altına qoyacaq sizi. Bu xalqın ayağının altında qalacaqsınız siz. Bəstirin. Bastırın bu xalq qəzdini tapdaladınız. Bu iyrəns əməllərinizdən əl çəkin. Ay bi namusdar, ay haramzadələr. Bu qədər olmaz. Yəqin ki hər birinizin evində körpəsi var. Yəqin ki hər birinizin ailəsi var. Və siz evə girəndə görəsən, o uşaq sizin üzərinizə qaçanda Heç bir insan əzab çəkirsiz. Heç utanırsınız ki, siz öz balanızınıza xalqın pullarını yidizdirirsiniz. Şəhid ailələrinin haqqlarını yidizdirirsiniz. Qazilərimizin haqqlarını yidizdirirsiniz. Bax onların qurbanından gələcək. Özünüzə yazdığınız gəlsin. Bu dünyadan heç nə aparmayacaqsınız. Əməldən başqa. Vasib qalıb o. Ağıllı o. Ağıllı o. Bu qədər uğraşdıqlar elədim, bəsdir çəkili kənara. Çəkili kənara qoy Naxtsivan Muxtar Respublikası yaşasın. Qoy ordakı insanlar yaşasın. Bəs də bu xalqa əziyyət verdin. Məndən bu qədər. Xahiş edirəm canlı yayımı izləyin və bəyənin və paylaşın. Gedib bu vaşkıya çatsın. Sağ olun.